Zərifə, mən Azizlərin birlikdə hazırladım. Bakıda Onlar Mənim Qəhrəmanımdır adlı foto və video sərgisi keçirilib. Sərginin məqsədi çətinliklərin öhdəsindən gələrək qəhrəman olan insanların vizual hekayələrini ictimaiyyətlə tanış etməkdir. Foto sərginin qəhrəmanlarından biri fiziki məhdudiyyəti olan Səadətdir. Buna görə də o həm məktəb həyatından, həm də universitet həyatından məhrum olub. Özünün səyi nəticəsində o universitetə qəbul olub. Bilə bilməyiz, yəni evdə təhsil almalı olub, amma bizim qəhrəmanımız olmağı bacarır yəni. Sərginin qəhrəmanlarından biri də Ülviyə İsmayılovadır. O, Azərbaycanda nadir rastlanan taksiçi qadındır. Ülviyə İsmayılova peşəni necə seçməsindən və yaxın ətrafı tərəfindən bunun necə qarşılanması haqqında danışıb. Zaman yanvarın 13-üdür, 13 min borcum var, 5 min pulum. 5-6 min atdı, maşında benzin var. Çıxdım, fikirləşdim, neyim, nə iş görüm. Orada Əşya bazarında, zapsas dükanında şahmat gözümə sataşdı taksi. Soruşdum, neçəyədir? Dedi, 4 maa. Hətta soruşdum ki, aşağı verərsiniz. Dedi ki, üzümə baxdı, dedi, 3 maa da 50 qəpi. Mən 5 maa da verdim, 1.50 qaytardan da 50 qəpi götürmədim. Manatı götürdüm, qoydum maşının üstünə. Baxdım, hamı qışqırır, başı 1 maa. Mən sakitcə durdum maşının üstünə. Xanımlar gəldi şəhərə, ha, 2 maadan. Evdə heç kim bilmir mən taksi fəaliyyətlə maşının. Bir neçə aydan sonra biliblər. Evlər ticarətimi davam edirəm. Belə-belə başladım. O fəaliyyətlə 13 min borcumu da bitirdim, yeni başqa maşını da aldım, yəni ev, anam malicələrini elətdirdim. Mən xanımlara həmişə deyirəm ki, aciz, yəni çox baxıram ki, tez həyatdan küsürlər, kimsə nəsə işdən çıxardırlar kimsə. Deyirəm, mən şəxsən bugünkü gün lap maşınım da yox, lap heçinə. Mən hətta 100 dənə də pərəşki pişirib aparıb sataram. İlyas Fərhadlı Onlar Mənim Qəhrəmanımdır layihəsinin məqsədlərindən Amerikanın səsinə danışıb. Onun fikrincə, layihə təkcə bacarıq öyrətmir, həm də ideyaların formalaşmasına və onları həyata keçirməyə yardım edir. Bundan əlavə, çətinliklərlə üzləşən qadınların səsini daha böyük auditoriyaya çatdırmaqdır. Qadınlar bacarıqsızdır, heç cür söyləyə bilməzsiniz bunu, çünki qadınlar ən az kişilər qədər bacarıqlıdır. Həm iqtisadi olsun, həm də digər işə keçmək üçün qadınlar istəmirlər pul qazanmaq. Absurdda istənilən qadını soruşsanız, təbii ki, yox cavabını alacaqsınız. Deməli bu ki, ümumilikdə güclərin və bacarıqların idarə olunmasında balanslı ciddi pozğunluq var. Bu pozğunluğu həyata keçirmək üçün bərabərlik bir var, bir də var ki, eyni şərtlərin verilməsi. Şimdi qadınların eyni şərti yoxdur və bu balansı, disbalansı daha doğrusu, mənfi balansı pozmaq lazımdır və bunun üçün də bəzi fəaliyyətlər göstərilməlidir. Və bunun da səbəblərindən biri budur. Hansı ki, qadınlar daha həssas qruplardır, onların daha çox ehtiyacı var, hansı ki, onlar daha çox bariyerdən qarşılaşırlar, hansı ki, onların daha çox motivasiya əksikliyi var, müxtəlif səbəbləri var, bu çox sosial antropoloji izahı var, amma onlara daha çox dəstək lazımdır və bizə ona görə sırf burada pozitiv diskriminasiya adlandırıla bilər, amma ehtiyac olunan bir şeydir. Biz ona görə də sırf bu balansın, balanssızlığın balansa qayıtması üçün çalışırıq. Videolardan birinin müəllifi olan Nuridə Kərimli öz qəhrəmanını necə seçməsindən və ümumilikdə cəmiyyətə hansı mesajı ötürmək istəməsindən danışıb. Xanım, çox maraqlı idi mənə keçdiyi yollar, həyatı, yəni nələrdən keçib o günə gəlmişdi. Ondan ilhamlanıb çəkmişəm. Qəhrəman özü öz ayaqları üzərində durub öz mağazasını, aksesuar mağazasını açmışdı. Və videoda təqdim olunan aksesuarların hamısı qəhrəmanın öz əl işləri idi. Ümumiyyətlə o mağazadan əlavə qəhrəmanımın tort zavodu da var, yəni özü tort da bişirir. Yəni. Digər müəlliflərdən biri Kəmalə Babayev isə bildirib ki, film qısa olsa da o böyük bir qadının taleyini əks etdirir. Filmin əsas mesajı məhdudiyyətlərə baxmayaraq bütün sərhədlərə əhəmiyyət verməməkdir. Sərhəd yalnız insanların şuurunda ola bilər. Belə bir gözə kəlam var ki, biz insan, Allah bizi azad olaraq yaratdı, məhdudiyyətsiz yaradıb. Yəni, biz niyə özümüzə o məhdudiyyələr, sərhədləri qoyaq? Yəni, absuz, bu bir ağla sığmayan bir fikirdir. Yəni, nə istəyirsinizsə, normal, sağlam bir fikirlisinizsə, öz istəyinizə, öz arzu və istəklərinizə doğru irəliləyin, heç bir çətinlikdən qorxmayın, hər şey yaxşı olacaq. Yaxşı fikirləşək ki, yaxşı olsun. Yəni, əsas mesajım bu idi ki, xanımlara ki,
öz sözünüzü deməyə, öz ideyalarınızı deməyə, öz fikirlərinizi yürütməyə heç vaxt çəkinməsinlər. Mənim qəhrəmanım belə bir fobiyası var ki, onun nitqində biraz küsur olduğu üçün sözünü deyə bilmir, yəni danışa bilmir. Amma mən onu yenə də çalışırdım ki, o intervyusunu versin, dedim elə bil ki, mənlə danışırsan da. Yəni, sıxılma. Əsas istəyim də odur ki, oradakı o bariyeri qısındırsın. Yəqin ki, alınıb, nə qədər alınıb da baxanlar bildi, qiymətlənilənlər bildi.